İlham Əliyev İnkişaf məqsədimizdir. Çox ciddiyinin 112-ci kitabı çapdan çıxıb nəşirdə. Müzəffər Azərbaycan ordusunun ali başkomandanı, prezident İlham Əliyevin işğaldan azad olunan Şuşada cıdır düzündə keçirilən möhtəşəm Xarı bülbül musiqi festivalında geniş məzmunlu tarixi çıxışı, Ağdam rayonuna səfəri zamanı ictimaiyyət nümayəndələri ilə görüşlərində ə, materiallar əksini tapır və kitabda həmçinin prezident İlham Əliyev və Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğanın Şuşa şəhərinə səfərinə aid materiallar, səfər çərçivəsində Şuşa bə naməsinin imzalanması mərasimi ölkə başçılarının tarixi bəyanatları da toplanıb. Çox ciddiyin növbəti kitabındakı materiallar may ayından iyunadək olan dövrü əhatə edir.